Noyabrın 26-sında Soçidə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının prezidenti Vladimir Putin arasında ikitərəfli görüş başlayıb. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Pandemiyaya baxmayaraq Azərbaycan və Rusiyanın strateji tərəfdaşlığı uğurla inkişaf edir. Rusiya Azərbaycanın əsas iqtisadi ticarət tərəfdaşlarından biridir deyə Vladimir Putin deyib. O qeyd edib ki, 2021-ci ilin ilk 9 ay ərzində ölkələr arasında mal dövriyyəsinin həcmi 11% artıb. Hazırda Azərbaycanda 900 Rusiya müəssisəsi fəaliyyət göstərir. Putin həmçinin 2022-ci ildə ölkələr arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyinin tamam olacağını qeyd edib. Bu əlamətdar hadisəni biz müvafiq qaydada qeyd edəcəyik, deyə o əlavə edib.